Uşaq vaxtlarımda nə vaxt böyüyəcəyimi tez-tez fikirləşirdim. Gələcəkdə görürsən necə bir olacaq, ancaq hər şeyin belə gözəl olacağını hiç təsəvvür etmirdim. Hər insanın özünə məxsus bir həyatı var. Olmaq istədiyimiz və olduğumuz insan arasında keçdiyimiz bir yol. Çox vaxt həyat qurduğumuz planlar üzrə getmir. Həyatımda nə yaşasam da, ürəyimin səsinə qulaq asmağı öyrəndim. İtkilər, üzüntülər, uğursuzluqlar, yeni gələnlər, xoşbəxtliklər həyatı hər dəfəsində mənə sevdirib. Whatever it is, it feels like it's laughing.
Nəzmini təbrik edirik. Onun valideynlərini təbrik edirik. Nənələrini də təbrik edirik. Bütün qohumlarını hamını. Nərminə xoşbəxtlik arzulayırıq. Böyük bir olsun. Biz də ona göz dolusu baxa, onun hər hərəkəti ilə biz də sevinək. Bütün yaşadıqlarıma görə Allahıma şükür edir, doğma və sevdiklərimə isə təşəkkür edirəm. Hər kəsin bir böyümə hekayəsi var. Sonunu əsla təsəvvür edə bilməyəcəyi bir hekayə. Bugün mən sizə 20 illik həyat hekayəmi danışdım.